YouTube kanalımın değerli izleyicileri, hoş gördük her birinizi. Sabun Sırayının Zabrat Mehmetli yolunda, magistral yola yaxın, Qopçalı 4 otaqlı çok güzel həyət evi satışa çıxıb. Zəhmət olmasa videonun sonuna kadar izleyin. Ev hakkında bütün məlumatlar video daxilində qeyd olunub. Gördüyünüz bu həyət evidir. 1.18 torpa sahəsində inşa olunub. 7 daş kürsülü qoşu daşla dikilib. Qiyməti 68 min manatdır. Real alıcılara indirim olunacaq. Hər kimə qismət olacaqsa Allah xeyrini versin. Kanalıza ses sistemi mərkəzidir. Həyətinə bir maşın asanlıqla daxil olur. Qazı suyu işığı çəkilib və daim edir. Evin yan və arxa hissəsinə keçmək mümkündür. Daxil olaq evə. Aboy vurulub kombi istilik sistemi xətti çəkilib. Bura qonaq otağıdır. Qonaq otağı 5.5-in 4-dədir. Bura mətbəxidir. Mətbəxin ölçüsü 4.5-in 3.5-adır. Bu yataq otağı, uşaq otağı üçün nəzərə tutulub. 3-ün 3.5-adır. Bu yataq otağı da 3-ün 3.5-adır. Qiymətini təkrar qeyd edim. 68 min manatdır. Zabrat Məhəmmədli yolunda yerləşir. Magistral yola yaxındır. Sənədi Qopçadır. Kanalizasiya sistemi mərkəzidir. Əlaqə sağlamız olsa, zəhmət olmasa əlaqə saxlaya bilərsiniz.